Namuslu ailə həyatı. Ən qəşəng cavab. Namuslu ailə həyatı. Ən qəşəng cavab. Bu qadın gərək evdə otursun. Mən çox qısqanc adamam. Yəni belə açıq deyim. Qoymaram heç bir oğlanla dialoqa girsin öz qohumlarından başqa. Bu gün Bakı şəhər sakinləri arasında sorğu keçiririk. Sualımız: siyasətçi qadınla və yaxud siyasətçi xanımla ailə həyatı qurarsınızmı? Bakı şəhər sakinlərinin fikirlərini öyrənmək üçün sorğumuza başladıq. Getdik. Siyasətçi xanımla. Mənim o ailəm var, üzr istəyirəm, qurban sizə. Yəni mən subay olsaydınız. Siyasətçi xanımla problem deyildi. Xanım xanımdır da. Özün yəni necə lazımdır? Yerin bilən və yaxud duruşun bilən, oturuşun bilən xanım sir müğənnə olsun. Deyirlər ki, yəni müğənnələr evlənmək olmaz. Vallahi onlar hamısı onlar da o müğənnə də ola bilər, siyasətçi də ola bilər. Nə bilim, mən üzr istəyirəm. Belə hər bir insan qadının öz gözəlliyinə aşiq olmaq lazımdır. Onun hər tərəfli qeyrətinə, namusuna. Problem yoxdur. Subay olsaydınız, siyasətçi qadınla? Subay deyirəm, elə mənim oğlanım, mənim istəyirəm ki, elə ailə qursun. Siyasətçi qadınlarla? Nə istəyərdiniz? O da ola bilər, o da ola bilər. Problem deyil, qurban sizə. Allah hamdın canı sağ olsun. Təşəkkür edirəm. İndi o mənizi başa düşür. Necə istəyirəm başa düşür? Yəni siyasi. Hə, siyasi. Bəli, siyasi. Siyasi, mən əslində qalsa, evlənmərəm niyə? Çünki, başa düşə, başa sala bilməyəcəm indi. Yox, siz necə düşünürsünüz, o cür cavab verin. Yəni namuslu ailə həyatı. Ən qəşəng cavab. Namuslu ailə həyatı. Ən qəşəng düşünürsünüz. Yox, mənə qalanda ən birinci arzum odur ki, ailə həyatı quranda arvadımla mitinqlərə gedim. Bəli. Mitinqlərə gedim, haqsızlığa qarşı haqqı qoruyaq. Prosto sadəcə olaraq preşki. Başqa nəsə çağırsın. Sizə danışın da xanım. Siyasətçi bax bəylə ailə həyatı qurarsınız mı? Bax mitinqlərə gedən yaxşı dedi. Nə bilim bax bu cür bəylə ailə həyatı qurarsınız. Heyvanları qorumaq üçün bəli. Bəli, yəni bax bu necə düşünürsünüz o cür? Heyvanları qorumaq üçün bəli. Düz deyir Murad bəy. Bir deyir ki, siyasətçi bəylə ailə həyatı qurur. Nə üçün? Hər tərzim olmayan insandan ailə qurmuram, mən nə deyim? Bu da siyasətlə məşğul olacaq. Bax, bunun hansı mənfi yönləri var ki, siz o bəyinin ailə qurmaq istəməzsiniz? Mənfi tərəfləri nədir sizcə siyasətçi bir bəyin? Mən ailə qurmaya düşmədiyim üçün heç sizə fikirləşə bilmədim. Həbs olunamı bilər, yox, mən başqa bir nəsə ola bilər. Öz üçün yaşasın geçsin də, nə deyim? Gəlin de siz nə? Sual bir də veriyorum. Siyasətçi qadınla, aktivist bir qadınla ailə həyatı qurarsınız mı? Yəni, adam kimi adamsa, yerin bilirsə, hərəkətlərin bilirsə, ürəyim cəcəsə hər. Yəni, indi, baxır aktrisəyə də, min tür aktrisə var da, yəni ki. Aktivist. Aktivist nədir ki? Yəni, mitinqə gedir, hələ bir şey. Zor. Necə? Zor, qəşəng. Bu deyək, dişimə əməliyyat elətdirmişəm, iynə vurumlarla özümdə durum. İndi, yəni belə deyim də, o da ki, ağın çıxarmasın, normal, yəni hər şey öz yerində olsa, yəni olar. Yəni, evlənməyə fikirləşmirəm, amma ki, yəni indi həyatdır da, həyatın işini bilmək olmaz, hər cür bir şey ola bilər. Amma yəni çəkinib qorxmuşsunuz da, evlənə bilərsiniz. Yəni, indi həyatdır, hər cür adam çıxa bilər, yəni ki, o da düzgün seçim olandan sonra, əgər düzgündürsə, yox. Nə üçün? Qurmaram. Nə üçün, səbəb? Mənim ailə qurduğum qadın gərək evdə otursun. Mən çox qısqanc adamam. Yəni, belə açıq deyim. Qoymaram heç bir oğlanla dialoqa girsin öz qohumlarından başqa. Bir də mənim öz yaxın bildiyim, qardaş dediyim uşaqlardan başqa. Uşaqlardan evdə o tərk düş olur. Yəni, belə qoymaram siyasətçi bir qadından ailə qoymaram, yox, ailə qurmaram. Yəni, istəmərəm də, bir sözlə. Növbəti sizə. Siyasi aktivistlə ailə qurarsınız mı? Aktivist bilirsiniz də nədir? Bilirəm, bilirəm. Baxın, gedəcək, mitingə gedəcəkdir. Bilirəm, xanım. Amma belə bir xanımın ailə həyatı qurarsınız mı? Yəni ki, belə dünya görüşlü bir xanımdan ailə qurma, yəni ki, olar. Ancaq ki, yəni istəmərəm ki, siyasi aktivist olsun. Belə, yəni ki, ikimiz də olsaq, bəli. Yoxsa yox. Yoxsa yox. Təşəkkür edirəm. Bəs... Vallahi mən özüm o daddaşı qorqaçım adamam. Arvad da qorxu olsa, evdə yemək içmək tapılmayacaq. Ona görə mən elədiyim, yapdığımı yapmışam zaten. Amma o qadınların da siyasətdə, amma normal adam balası siyasətin məşğul olmanın da əleyhinə deyiləm.
Amma mənlik deyil. Evlənməzsiniz? Yox, yox, mənlik deyil ki, özüm onda gərək, o da çöldə, mən də çöldə. Deyirsin, iki qoçun başı bir qazında qaynamaz. İki qoçun başı deyil, evdə yeməyi kim pişirəcək? Dərd odur, bax. Mən də çöldə, o da çöldə axşam. İşlər ona məncə görə. Yox. Necə, biz mühkün? Bu dövrdə məncə yox. Nə üçün, səbəb? Onun ki, bu dövrdə hər hamı müasir dövrdə ki, elə adam Bakı rayonundan gələnlər var. Bakı rayonundan gələn insandan, şəhərdəki insandan biri deyil axı, ona görə. Yəni, rayondakı fikirlə, kimisə kənd həyatını yaşayanlar Bakıda gəlib ailə qayıtı qoranmaz. Bakıda yaşayanlar da təktik adam ola bilər. Siz kənddə yaşırsınız? Yox, rayondan gəlmişəm. Rayonda gəlmişsiniz. Rayonda aktivist qadın ailə qura bilməzsiniz? Yox. Nə üçün? Yəni, bunların fikirlə bizim fikrimiz eyni gəlməyəcək. Aktivistlərlə? Qadın doğrudan da siyasətə uzaq olmalıdır ya. Qadın evində kukunasında yemək bişirməlidir, katlet bişirməlidir, kartof bişirməlidir. Valla nə deyim? Qadın çıxsın, miting eləsin, nə bilim, kişisində ondan fəxr eləsin. Bələ düzgün deyir götürəndə. Deyəm, qəbul qıfırsınız. Yo, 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 belə qadın məncə, mənim olamda doğrudan da düzgün deyir ha. Evlənə bilərsiniz mi? Valla nə deyim, çətin sualdır. Niyə çətin olur? Çətin deyim, tanımadığım insanla necə evlənə bilərəm ki? Tanımadığım insanla necə evlənə bilərəm ki? Yox, tanıyırsınız, ancaq bu qadının peşəsi siyasətçidir və mitingə gedir, aksiyalarda iştirak edir. Yəni ki, tanıyarsınız da, Bakılarda belə qadınlar var. Sadəcə bu cümləyə belə dolğu düzgün cavab verəndə yəni. İstəmərəm. İstəmərəm də, evlənmək istəmərəm. Yəni, deyirəm ki, evlənmək istəmərəm. Siyasətçi qadın, aktivist qadından cümləni tövləyin. Siyasətçi qadından, aktivist qadından evlənmək istəmərəm. Səbəb? Səbəb elə o dediyim sözlər. Nədir ki, məsələn? Siyasətçi, aktivist olmalı. Problemdir sizcə? Aha. Yəni, bizim ölkədə problemdir, yoxsa ümumiyyətlə? Qala, nə deyim? Bizim ölkədə sizcə problemdir, siz ümumiyyətlə problemdir. Bizim ölkədə problemdir deyəndə, valla, bizim ölkədə problem olmaz. Başqa ölkələri bilmirəm.